Milli film nümayiş etdirildi. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin təşkilatçılığı ilə Daş Salnamə Muzeyində Milli Qurtuluş Gününə həsr olunan Milli İrsimizin Işığında Dünən, Bugün, Sabah adlı sərgi açıldı. Agentliyin sədri Ülvi Mehdiyev, qurumun tabiliyində olan Abad Ailə Biznesinə Asan Dəstək tərəfindən reallaşan layihə haqqında məlumat verdi. Abad Publik Hüquqi Şəxsinin direktoru Rüfət İlçiyev və digərləri Milli İrsimizin müasir dövrün tələblərinə uyğun texnoloji vasitələrlə və innovativ şəkildə vətəndaşlara çatdırılması istiqamətində layihənin əhəmiyyətini qeyd etdilər. Sonda sərgi ilə tanışlıq oldu. Azərkitab kitab təbliğ